məqsəd elədi, seçildi, çəkdilər, elədilər. Sonra deməli, düz bir həftədən sonra, bir həftə 10 gün çəkmək, cavab gəldi ki, Nubar xanım siz seçildi. Tamaşaçılar demiyorlar ki məni tanıyırdılar, giriyor yoxdur, tamaşasından sevirdiler məni, gənc bir aktrisa kimi. Burada da məni görəndə elə o dartırdı yaylığımı, ağ yaylığım vardı, bu uşaq dartırdı, o dartırdı, biri saçımdan tuturdu, biri belə elirdi uşaqların. Yeni belə-belə də maraqlı gəlin şəkil çəkdirdi, bu şəkil çəkdirirdi. 3 gün, 4 gün belə, bir həftə, təxminən, yadımda deyir təxminən, yeni bir neçə gün belə çəkdi də. Onda insanlar çox qəribə izlərindəki olan təbəssüm bir başqa idi. Elə darxıram ki o təbəssüm işi. Bu il biz Azərbaycan xalqı qalib ölkənin vətəndaşları kimi bu Novruzu qeyd edirik. Ona görə ki biz uzun illər həsrətində olduğumuz o torpaqlar geri qayıtdı. Bu bizim milli adət ənənəmizdir də, bizim ən sevilən bayramlarımızdan biridir də, Novruz bayramı. Ən çox arzulayıram ki, sizlə bərabər gün o gün olsun ki, həmin o Qarabağ torpağında biz belə veriliş, Novruzda bax, belə bir veriliş hazırlayalım.